Lənkəran şəhər Uşaq Gənclər İdman Məktəbinin yeni yetmə yaş qrupunda mübarizə aparan voleybol komandası 10-cu Respublika turnirinin qalibi olub. Turnir 2 mərhələdə keçirilib. Lənkəranlı idmançıların finala gedən yolu Astarada keçirilən zona mərhələsindən başlayıb. Bu yarışı uğurla başa vuran idmançılar final mərhələsində iştirak etmək üçün Balakən rayonuna yollanıblar. 2002-2003-cü il təvəllüdlü voleybolçuların mübarizəsində Lənkəran təmsilçiləri əvvəlcə qrup mərhələsində yarışıb. Burada onların rəqibi Zaqatalla, Tovuz və Sumqayıt komandaları olub. Rəqiblərinin çətinliyi çəkmədən mübarizədən kənarlaşdıran cənublular turnirin yarım finalına vəsiqə qazanıb. Yarım finalda biz Göygöl komandası ilə qarşılaşdıq, masallı isə Balakən komandası ilə. Və çox sevindirici aldır ki, bizim yeni yetmələrdən ibarət Lənkəran yığma komandası yarım finalda Göygöl komandasına qarşı çox yüksək əzimkarlıq göstərdi və biz həmin oyunu qalib gəldik. Finalda isə ev sahibi Balakən komandasından 2 set üstün olan Cənub komandası turnirin qalibi adını qazanaraq diplom və mükafata layiq görülüb. Elnur Ələkbərov, İmran İqbaloğlu, Lənkəran.